Cəlilabad rayonunda meliorativ sistemlerin istismarı işinin daha da yaxşılaşdırılması və suvarılacaq sahələrdən istifadənin səmərəlliyinin artırılması məqsədilə işler devam etdirilir. Qeyd edək ki, rayonda 11.310 hektar suvarılan torpaq sahəsi var. Həmin sahələrin suvarılması Cəlilabad Suvarma Sistemləri İdarəsi tərəfindən həyata keçirilir. Əsas suvarma mənbələri Cənub Moğan kanalı, Göytəpə, İncəçay və Cəfərxanlı su anbarlarıdır. Su anbarlarının tutumu ümumilikdə 13 milyon kubmetrdir. Rayonda suvarma işləri çiləmə, damcı və şırım üsulu ilə aparılır. Hazırda qarğıdalı və üzüm sahələrində suvarma işləri gedir. Hal-hazırda 115 hektar sahədə qarğıdalı bitkisi əkmişik və pivot suvarma sistemi vasitəsilə su verilir. Bu sistem çox gözəl, qənaətcil və lazımı vaxta bitkini suvarmağa imkan yaradır və yüksək məhsul əldə olunmasını təmin edir. Durduğumuz Göytəpə su anbarında 3 milyondan yuxarı su varımızdır. Bəndin su tutumu 4,2 milyondur. Fakt olaraq ki, bu dəqiqə bu sahədə qarğıdalı əks suvarılır. İndi nasos stansiyaları təmir başlar gedir, nasosumuz saz vəziyyətdədir. Cəlilabad rayonunda 352 kilometr suvarma şəbəkəsi var. Bu kanalların 266 kilometri torpaq kanallar, 55 kilometri isə beton üzlüklü kanallardır. Canım bu an torpaq kanalını betonlama işi gedir, 500 metrə orada betonlama işi aparılır. Bu ildə 2021-ci ildə MEK kanalda 600 metrə planda tutulub ki, betonlama işi yaparsın. 15 kilometr olan kanalda 600 metrə betonlama işi aparılacaqdır. Bu beton kanaldan qabaq su itkisi çox olurdu. Bu dəmir beton kanalı yaranandan heç bir su itkisi yoxdur. Su istədiyimiz vaxt sahəyə səmərəli, keyfiyyətli çatır. Hazırda Cəlilabad Suvarma Sistemləri İdarəsi tərəfindən Sabirabad, Uzuntəpə, Cənub Muğan kanallarının lildən təmizlənməsi işləri aparılır. Gələcəkdə baş verə biləcək sel və daşqın təhlükəsinin qarşısının alınması məqsədi ilə həyata keçirilən tədbirlər çərçivəsində Mişarçay, İncəçay və digər çayların mühafizə zonasına dambalar vurulub.